Və bura İmam Verdi müəllimgilin evi. Bura Mehdi müəllimgilin evi olmalıdır. Gözəl İmam Verdi müəllim. Şəxsiyyətinə hörmət elədiyim insan. Gözəl insan. Allah rəhmət eləsin. Ruhun şad olsun. Bura Mirzalının evi, Damarcı'nın evi. Bura Gəraygil'in evi olmalıdır. Gəraygilin evi buradır. Bak, bura Aydın evi demişdi. Əfsərin evi budur. Yəni, bura Gəraygdir. Bura yaddan çıxır. 30 il. Çünki axırıncı ev olanlar kənddən çıxanda sol tərəf. Sağ tərəfdə bax o Gümüşlənənin evi olmalıdır. Orada yenə şərəfsizlər nəsə etmişmiş özləri yaşayırmış. Bura hansı var ki evi? Ağaçların arxasında bu da axan suları bu da axıncı ev Ariflerin evi 9 nömrəli Heç nə yoxdur məhlədə Bir dənə göl ağacı Hasarın boynuna buradan çıxdı yol Buradan maşın yolu gedir İndi Asfalt həmin asfalt durur. Yol həmin yol durur. Sənə qoz ağacı Arifin məhləsinin ayağı qara suyun yanında. Şəhəm, qara su, qara su yoxdur, qara su batıb, bulaq yoxdur burada, bulaq yoxdur, bulaq.
Qara su batır diyor.